Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondu ilə Litvanın Azərbaycandakı səfirliyi arasında əməkdaşlıq memorandumu imzalanıb. Memorandumun imzalanması, qarşılıqlı mədəni mübadilələrin həyata keçirilməsi, Litvanın Türk etnik kökənli azsaylı xalqlarının, Tatarların və Karayimlərin tarixi, mədəni irsinin qorunması, birgə əməkdaşlıq əlaqələrinin genişləndirilməsi məqsəd daşıyır. Sənədi imzalayan Litva səfiri ölkəsinin Türk dünyası ilə sağlam və dərin bağlantılarının olduğunu deyib. Tədbir çərçivəsində konsert proqramda təşkil olunub.